İndi de böyle diyenler var da. Getirdiniz çıkarttınız İmam Hüseyin'i Allah seviyesi. Yalan niye danışırsam? Kardeş size sual veririm. İçinizde İmam Hüseyin ağanı Allah'la hansısa bir xislətdə şərik bilen varsa qalsın ayağa. Var? Olmuyor. Heç vaxt olmuyor bizim belə etiqadımız. Ola da bilməz. Belə forma Allah cüya biz əhl-i beytə olan o kamil elim, kamil insan ancaq Allah'da olur. Bəli, onsuz da Allah'dan gəlir hər şey. İmam Hüseyin'e de Allah'dan gəlib. Salamullah əleyhi məcməyin. Onun üçün ona gəlib ki, biz yolumuzu tapaq. O beyindir, dedim, ictimaiyyətin, cəmiyyətin təkamül beynidir. Onun üçün gəl. Deyir, bu nə sözdür yayıblar? Cəmaat, hamısı insanların bu sözlər səbəb olur, şübhələr yaranır. Bu şübhələr səbəb olur, insan imamət məsələsini adiləşdirir. O səbəb olur ki, adi bir adamı gəlir imam gözündə görür. Bunlar bəs belə-belə səbəb olur. Bir də ayılırsan ki, 10 milyon, 20 milyon, 80 milyon cəmiyyətin haqq olan imamından xəbəri yoxdur. Ələl-İslam və səlam. İmam Hüseyin ağanın sözü burada düşdü. Bu İslam'a Fatihə ver də daha. Bahara gedəcək.